Təbibin icraçı direktoru Vüqar Qurbanovun sədrliyi ilə tabeli tibb müəssisələrinin direktorlarının və digər rəhbər şəxslərin, eləcə də təbibin müavin, müşavir və departament rəhbərlərinin iştirakı ilə geniş tərkibli müşavirə keçirilib. Müşavirədə çıxış edən təbibin icraçı direktoru Vüqar Qurbanov bir çox xəstəxananın yenilənməsi, tibbi xidmətlərin çeşidlərinin artırılması, yeni tibb mərkəzlərinin yaradılması, o cümlədən tibbi xidmətin keyfiyyəti və kadr potensialının gözə çarpacaq inkişafına diqqət çəkib. İcraçı direktor əhali arasında tibbi maarifləndirmə fəaliyyətinin gücləndirilməsi, həkimlərin pasientlərə qarşı münasibətinin yaxşılaşdırılması məqsədi ilə işlərin təkmilləşdirilməsi istiqamətində görülən işlərdən bəhs edib. Müşavirədə tibb müəssisələrinin rəhbərləri səsləndirilən irad və təkliflər, eləcə də həyata keçirilən fəaliyyətlərlə bağlı çıxış edib.